Həsunov Elmin Elqaroğlu. 1990-cı il Sumqayıt şəhərində anadan olmuşam. Əslən Xızı rayonundan. Sentyabr ayının 27-si həyəcan siqnalı verildi. Biz həyəcan siqnalına təlimlərdə görürdük. Amma bu başqa bir həyəcan siqnalı idi. Arası kəsilmirdi. Hamı tanklara, hamı döyüşə. Biz hazırlaşdıq, tanklar hazır vəziyyətdə idi. Yollandıq döyüşə. Çox həyəcan var idi. Füzuli döyüşlərinə iştirak elədik. Füzuli döyüşlərində bizə koordinatlar verildi. Koordinatlar üzərində atışlar edirdik və orada da təbii ki, bizim artilleriya ateşinə tutulurduq. Bizim tağımdan itki verilmədi. Bizi yönəltdilər Cəbrailə. Çünki Cəbrailin ağır vəziyyəti idi. Döyüşə-döyüşə şəhər mərkəzinə daxil olduq. Döyüş əmri gəlmişdi bizə. İrəliləməliydik. Tanklarımızın hamısını yanacaqlarla doldurduq, boşalmış mərmilərlə doldurduq. Hazır vəziyyətdə ki, biz irəliləməliyik. Rasionallarından eşidirdik ki, yəni hansı tərəfdən nə qədər sayda erməni gəlir, nə qədər sayda tank gəlir. Tankları da vuruldu, BMP-lər də vuruldu. Onların artilleriyaları özlərinə dəyirdi. Çünki o qədər sıx, yaxın məsafədə idi ki, bizə atılan artilleriya öz tanklarının arasında, öz canlı qüvvələrinə düşürdü. Yəni hamısını qoyub qaçırlar. Abdullayev Elnur var idi bizdə. Ancaq mən şəhid olacağım, mən şəhid olacağım deyirdi. Çox gözəl sərs tank istəyirdi. Erməni tankı ilə üz-üzə çıxdı, erməni tankı məhv olundu. Arxadan çıxan tank Elnurun tankını vurdu. Tank yana-yana Elnur tankını söndürmədi. Təpədən bir 10 metr, 12 metr aşağıya çökəkliyə saldı, tankdan çıxdı. Çıxıb arxada öz tank komandiri və tuşlayıcı, onların hər ikisi də sağdı, xidmətdədirlər. Onları səsləyir, çıxan yox. Səsləyir, çıxan yox. Mərkəzin hər tərəfində döyüş gedir. İnanın, döyüşdən çıxır, atış edir öz avtomatı ilə, yenidən qayıdır, girir tankın içinə. Səsləyir, tışlayıcısından səs gəlir. Tank da elə bir maşındır ki, çox sıx, qaranlıq, tüstü. Tankı da arxa hissəsindən vurublar deyənə, biz lük deyirik, ona qapaq əriyir. Və nə tışlayıcı, nə tank komandiri çıxa bilmir, tışlayıcından səs gəlir, inir. Get də, get. Bizə nə olar, sən get, deyib yox, deyir, bəs tank komandirini səsləyib, deyir, o deyəsən şəhid oldu. Güclü tank istəyirdi. Nəyin, nə zaman, hər yerin bilirdi. Tank məhv olanda onun bir nöqtəsi var, avarini deyirik ona, rejim. O knopkanı basanda topu atır kənara, inanın ki, bu qədər ara olur. İkisini də oradan çıxardır özü. Çiyinində, tank komandiri ağır yaralıdı. Çiyinində Cəbraildə bir 5 kilometr, 8 kilometr arxada çadırdan ilkin tibbi yardım göstərmək içindir. Çatdırır ora. Özü də alqan içində deyirlər ki, gəlsin də qanınıza baxaq. Deyir, yox, qardaşlarım oradadır və qayıdır bizi için. Biz orada qalmışıq axı. Saratov Cavidimiz var idi, şəhid oldu. Səmədov Səbuhi var idi, həmin döyüşdə şəhid oldu. Baş leytenant Qılızadə Əli Mərdan var idi, o da Cəbrail uğrunda şəhid oldu. Əmir gözləyir ki, indi biz gedməliyik döyüşə, hansı yeri vurmalıyıq, haranı vurmalıyıq və bizdən öncə hansısa qrupa irəliləməliydi, hansısa mövqəni almağa. Valla tankı öpüb gedənlər var ki, gözləyir ya sizi. Cəbrailə elə daxil olunda hava qaranlıq idi. Artıq biz Cəbrail şəhərinə girəndə bizim xüsusiyyətlərimizlə döyüş olmuşdu orada. Ermənilər ağıllarına belə gəlməzdi ki, biz bu vaxt ərzində artıq Cəbrailin mərkəzinə daxil olmuşuq. Təbii ki, çətindir, müharibənin asan bir dəqiqəsi yoxdur. Atamla əlaqə saxladım. Sevincimdən yalnızca ancaq bu sözdür ki, ata, mübarək torpaqlara ayaq bastıq. Cəbrailin mərkəzindəyik, Cəbrailə almışıq.
Əks hücum həmləsi idi. Tankdan kənardaydım. Bir 100 metr ara məsafəsi var idi. Döyüş yedir, artilleriya, güllə. Bir də gördüm başımın üstündə bir səhv etmirəmsə baş leytenant idi. Çünki hərdən baş leytenant sürücünün üstünə qışqırırdı ki, sürə biləcəksən maşını, sürə biləcəksən. Sürücü özü də yaralı idi ayağında. Mən gözümü açanda bu qolumu arxa hissəyə sallanan gördüm. Deyir, ölməyəcəksən, ölməyəcəksən, başımı qucaqlayıb ağlaya-ağlaya. İkinci qrup əlləm, düzdür, sağlamlığımın çox hissəsini itirmişəm, amma yenə də mən özümdə o nəri hiss edirəm ki, yenə o tanqa əyləşib döyüşə girə biləcəm, döyüşəcəm.